Ölkədə tətbiq edilən xüsusi karantin rejimi ilə əlaqədar Şəki şəhər rayon polis şöbəsinin əməkdaşları rayon ərazisində xidmətdə olan zaman küçədə gəzən bir nəfəri yaxınlaşaraq icazə və şəxsiyyətini təsdiq edən sənədlərini tələb etdikdə o polis əməkdaşlarının qanuni tələbinə məhəl qoymayaraq onlara müqavimət göstərib. Polislər həmin şəxsi intizama dəvət edib sakitləşdirməyə çalışsa da ancaq o qanunsuz hərəkətlərinə davam edərək bıçaqla polisə xəsarət yetirməyə cəhd edib. Lakin polis əməkdaşlarının cəld hərəkəti və çevikliyi nəticəsində həmin şəxs zərərsizləşdirilərək istifadə etmək istədiyi soyuq silahla birlikdə polis şöbəsinə gətirilib. Özümdə deyildim, işçiliyim. Getdim evə, mətbəx işarına götürdüm, gəldim. Qorxuzmaq məqsədi ilə iki dəfə bıçağı attım. Sonra qaçdım, getdim. Qaçmağımda bir əsas görməyərək avratını qartım dala. Bu momentdə post patrol xidməti geldi və məni maşından indirib şöbəyə gətirdi. Şəki rayon polis şöbəsində onun şəhər sakini Sənan Yusifov olduğu müəyyən edilib. Sənan Yusifovun karantin rejimi qaydalarını pozaraq icazəsi küçəyə çıxdığı və yüngül dərəcəli sərxoş olduğu məlum olub, faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır.